Ey özümden bir haber, gafil uyan, gafil uyan. Göz qanıma ayaq tozumu kim bəha verir? Rəsmən alıb nigar həna tutiya verir. Düşmür ayaq idən bu qoca çərx. Ah ilən hər dövr bir cavan əlinə ta əsa verir. Xəlxal tək dolanmaq o Kəbəyn dövrünə Kəbə təvafidən iki gəz çox səfa verir. Saçın müfərrihilə dodağın şərabidir Hər dəm bu təbə tazə bir abu həva verir. Cismi Tutub yeməkdən alırkən gücün tamam. Cismi tutub yeməkdən alırkən gücün tamam. Eşqin qəmi davam ilə ruha qida verir. Sürməklə sürmə yar gözün cilvələndirir. Sürməklə sürmə Yar gözün cilvələndirir, Rövşəndir, xəlq güzgüyə küldən cila verir. Bazar açıb da həşri salam vəqti möhtəsib, Divanə əsri, iç ki, sənə nə cəza verir? Divanə əsri, iç ki, sənə nə cəza verir? Ey özümden bir haber, gafil uyan, gafil uyan.